Bismillahirrahmanirrahim. Salam əziz izləyicilər. Mübarək Ramazan ayının bu günündə hər birinizi xoş gördük. Allah ibadət itaətlərinizi, oruclarınızı qəbul eləsin. Bu günləri qısa olaraq hidayət barəsində danışmaq istəyirəm. Qurani-Kərimdə Allah müxtəlif yerlərdə, bir çox ayələrdə hidayət məsələsinə toxunub. İnsanın ən çox ehtiyac duyduğu məsələ hidayət məsələsidir. Mübarək Ramazan ayında Allahdan hidayət istəyək ki, Allah özü bizi hidayət eləsin. Biz özümüz hidayətə can atırıq. Hidayət olmaq üçün zəminlər yaradırıq, amma insan Allahın özündən də istəməlidir. Allahdan istəyək, bu mübarək ay fürsətdir ki, İlahi özün bizi hidayət elə. Əməl baxımından, mənəviyyat baxımından, zahiri və batini hallar, xüsusiyyətlər baxımından özün bizi hidayət elə. Hidayət nişanələrin bizə göstər. İnsan kimliyindən asılı olmayaraq hidayətə ehtiyacı var. Hansı işdə olsan da, işindən, vəzifəsindən asılı olmayaraq hər bir insanın hidayətə ehtiyacı var. Ona görə də çalışmaq lazımdır, cəmiyyətdə mənəvi abu-havanı qoruyub saxlayaq. Cəmiyyətdə olan mənəvi abu-hava insanın hidayətinə kömək eləyir. İş mühitində, cəmiyyət arasında, ictimaiyyət arasında, hər yerdə mənəvi abu-havanın qorunub saxlanılması insanların mənəvi dünyalarına, hidayətlərinə kömək eləyir. İnsanın özünün hidayətə can atması və mənəvi abu-havanın olması, xarici mühitin insana kömək etməsi insanı hidayətə tez çatdırır. Və insan eyni zamanda Allahdan istəməlidir, hidayəti Allahdan istəməlidir. Leyl surəsində Allah bu məsələyə işarə eləyir. Buyurur, İnna aleyna ləlhuda. Şübhəsiz hidayət bizim əlimizdədir. Hidayət etmək bizim əlimizdədir. Bizdən istəyin. Bir hala gətirin ki, özünüzü, sizin hidayət məsuliyyətinizi biz öz öhdəmizə götürək və sizi hidayətə çatdıraq. İnsan mübarək Ramazan ayında Allahdan bunu istəsin və cəmiyyətdə hər bir insanın öz işini məsuliyyətli şəkildə, vicdanlı şəkildə yerinə yetirməsi üçün insanlarda, cəmiyyətdə mənəvi abu-hava olmalıdır və bu mənəvi abu-hava qorunub saxlanılmalıdır. İnsan işini məsuliyyətli şəkildə yerinə yetirməsi üçün, Allah bəyənən şəkildə yerinə yetirməsi üçün insanın daim hidayətə ehtiyacı var. İnsanın daim Allahın sözlərinə, məsumların sözlərinə, kəlamlarına insanın ehtiyacı var. O kəlamları eşitməyə insanın ehtiyacı var. Nəfs bizi bir dəqiqədə olsun öz başına qoymur. Nəfs daxildən daim bizi nələrəsə təhrik eləyir. Düşüncələrimiz bizi nələrəsə təhrik eləyir. Ona görə də hidayət ipindən möhkəm yapışmalıyıq. Allahın ipindən möhkəm yapışmalıyıq ki, biz hidayət yolundan azmayaq. İnsan hidayət olunarsa, cəmiyyətdə bütün işlər sahmana düşər, bütün işlər öz qaydasında olar. Hər bir insan öz işini Allah bəyənən şəkildə əgər yerinə yetirərsə. Mübarək ayda Allahdan bunu istəyək ki, İlahi bizim hidayətimizi öz öhdənə götür, bizi Peyğəmbərin duasında olduğu kimi, İlahi məni bir göz qırpımı da olsa öz başına qoyma. İlahi bizim hidayətimizi öz öhdənə götür və bizi hidayət olunmuşların yoluna yönəlt. İhdinəs sıratal müstəqim sıratallazina ən'amtə aleyhim. Nemət verdiyin kəslərin yoluna yönəlt. Allah bu mübarək ayda hər birimizi hidayət olunmuş bəndələrdən qərar versin. Allah bu söhbəti hər birimizin qəlbində təsirli eləsin. Bugünkü söhbətimiz bu qədər. Sağ olun, salamat qalın.